Hüseyn Abbaszadə, Barıtiyi. Atası cəhviyə gedəndən sonra Fərid yenicə ayaq açmışdı. Dil açsa da hələ bircə sözü də aydın deyə bilmirdi. Ancaq tanıyırdı ki, anası kimdi, nənəsi kimdi. Ağlayanda onların qucağına gedən kimi kiriyirdi. Fərid əməlli başlı danışanda isə atası İbrahim onlardan çox-çox uzaqlarda, cəhvədə idi. Faşistlərlə vuruşurdu. İbrahim evə məktub yollayanda yazırdı ki, mənim əvəzimdən Fəridi öpün. Nənəsi də, anası da dönə-dönə Fəridin üzündən öpürdülər. O buna adət eləmişdi. Fərid atasını balaca ikən gördüyü üçün yadına sala bilmirdi. İbrahim cəbhəyə gedəni evə iki şəkil göndərmişdi. Birincisində başı açıq idi. Köynəyinin yaxasından iki cərgə orduya medal asılmışdı. Fərid onları saymışdı. 6 dənə idi. O birində isə başında qulaqlı papaq, əynində qoyun dərisindən gödəkə vardı. Dayanmışdı təkərləri bir qarış qara batmış topunun yanında. Topun lüləsinə ağ rənglə bir biçimdə 6 ulduz şəkli çəkilmişdi. Fərid anasından öyrənmişdi ki, bu o deməkdir ki, atası döyüşlərdə faşistlərin 6 tankını vurub. Bir gün səhər tezdən radio hamyaşat xəbər verdi. Müharibə qurtardı, qələbədir. Fəridin nənəsi də, anası da bir-birinə qoşulub ağladılar. O buna mat qalıb soruşdu. Niyə ağlayırsınız? Onlar ikisi də gözlərinin yaşını silib gülümsədilər. Fərid o gün birinci dəfə bildi ki, insanlar ürəkdən sevinəndə gözləri də yaşarır. O səhər 45-ci ilin 9 may günü evlərdə, küçələrdə hamı deyib gülür, fərəhlə bir-birini təbrik eləyirdi. Onda Fərid anladı ki, qələbə çox yaxşı şeydir. O gələndə hamı sevinir, lap çox sevinir. Fərid kənddəki adamların belə sevindiklərini görməmişdi. Sonra atalar bir-bir cəbhədən qayıtdılar. Qonşulardan davadan qayıtmayan əmlər də oldu. Böyüklər danışırdılar ki, onlar vuruşmalarda vətən yolunda canlarından keçmişlər. Axı, qələbə qurbansız olmur. Bir səhər tezdən Fərid şirin yuxuda idi. Evlərində səs-küy qopdu. O diksinib ayılanda gördü ki, aynəbətdə uca boylu, boz şinelli, papağı ulduzlu bir kişini bir tərəfdən nənəsi, o bir tərəfdən anası qucaqlayıb. Onlar yenə də ağlayırlar. O gün qələbə xəbərini eşitdikləri gündə olduğu kimi, əsgərin də gözləri dolub. Fərid yuxulu gözlərini ovuşdurdu. Əskərə bir də baxdı. Bu, onun şəkildə gördüyü kişi idi. Atası, öz atası, nə vaxtdan bəri yolunu gözlədiyi, həsrətini çəkdiyi atası. Atacan, İbrahim özünü çarpayının üstünə atdı. İkəlli Fəridi götürüb bağrına bastı. O səsini çıxartmadı. Axı Fəridi özgəsi yox, atası bağrına basmışdı. O indi bilirdi ki, kişilər güclü olur. Atasını elə-belə də təsəvvür eləyirdi. Nənəsindən eşitdiyi nağıllardan bilirdi ki, ancaq güclülər düşmənə qalib gəlirlər. Fərid atasının qucağından düşmək istəmirdi. Onun qollarının üstündə oturmaq necə də yaxşı idi. Amma atasından bir təhər iyi gəlirdi. Bu nə iyi idi? Fərid fikirləşəndə yadına düşdü ki, atasının şinelindən toz, ocaq, barıd, bir də nəyinsə iyi gəlir. İbrahim ilə həmin günü kimi paltarını dəyişdi. Fərid axşamacan atasının diz üstündən düşmədi. O arada heç kəsə bildirmədən dəhlizə getdi. Atasının şinelinin ətəyindən yapışıb burnuna apardı. Şineldən yenə də həmin iyi gəlirdi. O pıçıldadı. Davadan qayıdan ataların üst başından yəqin ki, belə iyi gəlir. O axşam kəndlərindəki əmlər, xalalar onlara çox gəlib getdilər. Hamı içəri girəndə deyirdi, gözləriniz aydın. Onlar gec yatdılar. Fərid qəribə bir yuxu gördü. Gördü ki, cəbhədədir. Atası və onun əsgər yoldaşları ilə birlikdə faşistlərlə vuruşur. Bu vaxt hardansa bir dəstə tank çıxıb, uğulduya-uğulduya onların üstünə gəlir. Fəridin atası komanda verir. Yoldaşları düşmən tanklarına atəş açırlar. Fərid isə iri qutulardan mərmiləri götürür, verir əsgərə. O da topun gülləsinə qoyur, çaxmağı çəkib atır. Düşmənin 2 tankını yandırır. Döyüş yatan kimi göy gözlü, qalın bığlı bir əsgərəmi topun lüləsinin üstünə 2 ulduz şəkli də çəkir. Ulduz 8 olur. Fərid ətrafa tamaşa eləyir. Hər yerdən tüstü, barı, toz iyi gəlir. Hətta onun üst başından da, atasının şinelindən gələn kimi. Qələbənin o biri ili payızda Fərid birinci sinifə getdi. Sən bir işə bax, məktəbə gələn uşaqların neçəsinin əynində əsgər geyimindən tikilmiş pencə, köynək, don vardı. Hətta bir oğlan əsgər çantasına kitab yığıb gətirmişdi. Dava yenicə qurtarmışdı. Hələ faşistlərin dağıtdığı fabriklərin, zavodların çoxunu təzədən tikib qurtarmamışdılar. Geyim, kitab, dəftər, yemək çatmırdı. Buna görə də uşaqların çoxunun əynində əsgər geyimindən tikilmiş paltar vardı.
O gün Fərid ağ köynək geyinmişdi. Üstündən də nənəsinin şinildən tikdiyi pencəyi. Nənəsinin atasının şinilindən biçdiyi paltardan daha davanın iyi gəlmirdi. Anası onları kəhrizin suyunda tərtəmiz yumuşdu. Fərid çox maraqlanırdı ki, görsün, o biri uşaqların əsgər geyimindən tikilmiş paltarlarından davanın iyi gəlirmi? O, tənəffüsdə qabaq sırada oturan oğlanın yanından ötüb, onun zabit kitelindən tikilmiş köynəyini iylədi. Ondan davanın iyi gəlmirdi. Dəhlizdə duran bir qızın əynində əsgər köynəyindən tikilmiş kofta vardı. Fərid dözmədi, gedib onu da yoxladı. Qızın koftasından xoş bir ətri iyi gəlirdi. Hər il nənəsi həyətlərində bitən qızıl gülün ləçəklərindən çəkdiyi gülab ətri. Nənəsi hərdən gülabdan Fəridin çayına tökürdü. Elə yaxşı olurdu. İçdikcə içmək istəyirdin. Fərid məktəbdən evə qayıdan kimi mətbəxə getdi. Orada rəfə gülab dolu şüşə qoyulmuşdu. Fərid kətili ayağının altına qoyub yuxarı qalxdı. Ovcuna şüşədən bir neçə damcı gülab töküb pencəyinə sürtdü. Sonra gülabdan aparıb şinildən tikilmiş balaca paltosunun yaxasına, qollarına səpdi. Fərid məktəb paltarını soyundu, dəhlizə keçdi. Təzədən dönə-dönə otağa qayıdıb pencəyini, paltosunu ilədi. Hər ikisindən gülab ətri gəlirdi. Atasını ondan ayıran dava iyindən bir izdə qalmamışdı. İndi onun paltarından həyətlərində bitən qızıl gülün ətri gəlirdi. Fərid buna çox sevindi. Bir parça lavaş kəsib, şordan yaxdı. Dürmək tutub iştahla yeyə-yeyə yoldaşları ilə oynamağa getdi.